erməniləri Moskvada, Peterburqda, Rusiyanın böyük şəhərlərində qabaqlarına qatan bütün vətənpərvər evlatlarımıza təşəkkür edirəm. Minnətdaram, sizin qarşınızda baş əyirəm. Erməniləri bütün meydanlarda əzmək lazımdır. Ticarətdə onları boykot eləmək lazımdır. Erməniləri çıxdıqları deşiyə qədər qovmaq lazımdır. Bu millətə nifrəti hər yerdə göstərmək və nümayiş elətdirmək lazımdır. Bu millət bizim qanımıza susayıb, biz onların qanına susamalıyıq. Biz onlara yerini göstərməliyik. O ticarətçilər qədər, o biznesmenlər qədər Azərbaycan iqtidarının nümayəndələrinə onlardan ibrət götürməyə çağırıram. Mən hesablamışam, mənə məlumat veriblər ki, Food Center-in həyətinə girən hər maşına görə nə qədər dayanacaq pulu alınır? 30 min rubul. Deyilənə görə 450 dollar təxminən məbləğdədir. Erməni maşınları buraxılmır. Hər gün erməni maşınlarının bazara girən sayı 500-ə qədər maşın olub. Sayın görün, Qod Nisanov, bu yahudi qardaşlarımız nə qədər pul itirirlərmiş. Görün, İlham Rəhimov bu işin başında duran adam. Görün bu məsələdə nə qədər vəsait itirir. Bu Fərhad Əhmədov vardı, bizə müxalifədə ağıl qoyurdu. Palas-palas məqalələr yazıdı. Harada gizlənmisən? Niyə yoxsan? Vətənpərvəridən danışırdın ağıllı-ağıllı, Fezbədən ötürülən məktubları oxuyurdun bu millətə. Məqalə yazdırırdın burada parlament seçkiləri ərəfəsi. Harada gizlənmisən? Niyə yoxsan ortada? Hansı dəstəyə göstərtmisən? Harada Dara Zağalarov? Harada da Məmişov? Harada da İskəndər Xəlilov? Biz onları görüb eşitmək istəyirik. Nə iş görürlər ermənilərə qarşı? Xalqa hesabat vermək lazımdır, millətə hesabat vermək lazımdır. Siz bu millətin qanını içmək üçün yaranmamışsınız. Əgər özünüzü bu millətdən duyursunuzsa, gedin o tərəzi dağın arxasında deyənən sıravi, evinə 100 dollar göndərməyə çətinlik çəkən Azərbaycanlılardan ibrət götürün. İbrət götürün. Gedin o yahudi qardaşlarımızdan ibrət götürün, xəcalət çəkin. Ermənistanın attaşəsi, Ermənistanın konsulu, Ermənistanın səfirliyinin işçiləri Food Center-in qarşıda boyunlarını büküb yalvarırlar. Onları yalvartdıran oğullar var. Mənim millətim bax budur. Bax budur səfərbərlik. Mənim vətənimin evladları girir erməni rəsmi saytlarına, ora Azərbaycan himnini yerləşdirirlər. Budur səfərbərlik. Budur millətin iradəsi. Mən ona görə hakimiyyəti çağırıram ki, gözünü açsın, baxsın. Biz 150 nəfər deyilik. Biz çoxuq. İlham Əliyev qorxmasın bu millətdən. İlham Əliyevin 150 nəfər əskəri yoxdur. İlham Əliyevin Azərbaycan boyda dövlət başında durma faktı var. Ordusu var əlinin altında. Milyonlarla əskəri var İlham Əliyevin. Əgər o 150 nəfər kimi görürsə bu milyonları, o bizim günahımız deyil. Əgər o kağızın üzərinə yatırılan rəqəmlərdən nəticə çıxarırsa, o 150 nəfər deyil. Əgər İlham Əliyev hesab edirsə ki, onun məmurları, o məmurların ailələrində olan adamlar gedib ərizə yazmaqla səfərbərliyə dəstək verirlərsə, yanlış qərardır. Səfərbərliyə dəstəyi bax bu cür verirlər, əməli fəaliyyətlə. Erməni qayçısını bazara buraxmamaqla, maşında çürütməklə, erməniləri qulaq üstündə qoymaqla, erməni iqtisadiyyatını çöktürməklə, Azərbaycan biznesmeni, Yahudi əsilli biznesmeni gündə 10 minlərdən dollarından imtina eləyir, Rusiyanın içərisində olaraq erməni ilə müharibə aparır, Rövnəq Abdullayev erməni kilsəsinə qaz verir. Sual edirəm buradan Rövnəq Abdullayevə. Rövnəq Abdullayev, erməni kilsəsinə qazı artırmışsan yoxsa yox? Bəlkə kəsəsən bu qazı, xahiş eləyək səndən. Kəsmisən bu qazı, yoxsa yox. Gürcüstana göndərilən mazutun Ermənistana gedib çatması məsələsini bir araşdır. Gör Ermənistana mazut hardan gedir. Bir araşdır, gör hardan da o mazut. Bu
Polat nə bilim kim oğlu deyirdi ki, biz xalqımızı erməni nifrət ruhunda böyütməməliyik. Nə ruhda böyütməliyik? Nə ruhda böyütməliyik? Sevgi ruhunda mı böyütməliyik? Məhəbbət ruhunda mı böyütməliyik? Səni bu sözləri deyən hansı erməni genündür sən bu sözləri deyirsən? Çünki sən bu milləti hiss eləmirsən. Sən bu millətdən deyilsən. Özü bu millətin parçası saymırsan. Erməniyə nifrət ruhunda böyüməlidir evlatlarımız. Erməniyə nifrət ruhunda. Çünki o millətin nifrəti mənim torpaqlarımın əldən getməsinə səbəb olub. Mənim evlatlarımın şəhid olmasına səbəb olub. Mənim qız gəlimin erməni əsarətində olmasına səbəb olub. Yetər bu milləti səhv yola, səhv istiqamətə yönləndirdiniz. Bu millətin başından bu ünsürləri təmizləmək lazımdır. Təmizləməyəcəyik bu vəziyyətdə olacaq biz. Ünsür bax bulardı. Ünsür erməni baldızı olanlardır, erməni qaynanası olanlardır, erməni anası olanlardır, erməni nənəsi olanlardır. Hansılar ki parlamentdə oturub, hansılar ki hökumətdə var. Darıxmayın, ad-bad çağıracaq hamısını. Ad-bad. Nənələrin də adını deyəcək, başqa adamların da adını deyəcək. Qoy bu müharibə yekunlaşsın. Nə məqsədlə bu erməniləri yerləşdirmiş bu hakimiyyətə? Ona görə ki, tovuzu alsınlar. Ona görə ki, bizim neft kəmərimizi nəzarətə götürsünlər. Ona görə ki, dəmir yolumuzu kəssinlər. Ona görə ki, bizi qaçqın salsınlar. Bu məsələlər kifayət qədər ciddi və məsuliyyətli məsələlərdir. Və Azərbaycan xalqı bilsin ki, onun evladları ölməyib, tükənməyib, vardılar. Və mənim saydığım nümunələrdən qat-qat artıq nümunələr var ki, mənim ondan xəbərim yoxdur. Bu günləri millət təşkil olunub, millət müsəlləhdir. Biznesməni də, ziyalısı da, gənci də, görürsünüz Londonda. Bizimkilər səfir ilən qabağında neynirlər? Avropa şəhərlərində ermənilən başlarında oyun açırlar. Halal olsun sizə. Dünyanın hansı yerində Azərbaycanlı varsa erməniyə nifrətli nümayiş elətdirsin. Biz bütün meydanlarda vuruşmalıyıq. Bütün meydanlarda ermənilərə yerini göstərtməliyik. Bir olmalıyıq. Təşkil olunmalıyıq. Və vahidlik nümayiş etdirməliyik. İqtidar müxalifət məsələsi, siyasi yanlışlar məsələsini müharibə qutarandan sonra həll eləyəcək, narahat olmayın. Narahat olmayın. Biz millətə kim olduğumuzu nümayiş elətdirəcəyik. Millətin başsız olmadığını nümayiş elətdirəcəyik. Və mən hakimiyyətə çağırış eləyirəm ki, siyasi fəaliyyətimi dayandırmağım millətimdən imtina eləmək deyil. Mən müşahidə eləyirəm, mən izləyirəm. Və bu millətə